Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. 5 avqust tarixində Beynəlxalq Qırmızı Xaç Komitəsi nümayəndələri iyulun 29-unda saxlanılan Vaqif Xaçaturyana bir daha baş çəkiblər. Beynəlxalq Qırmızı Xaç Komitəsinin Azərbaycan nümayəndəliyinin İctimaiyyət və Əlaqələr Şöbəsinin rəhbəri İlahə Hüseynova APA-ya bildirib ki, saxlanılan şəxslə təkbətək görüş keçirilib və o, Qırmızı Xaç məktubu vasitəsilə ailəsilə əlaqə saxlamaq imkanından istifadə edib. Mandatına uyğun olaraq Beynəlxalq Qırmızı Xaç Komitəsinin baş çəkmələr zamanı saxlanılan şəxslərlə rəftarı və saxlanma şəraitini qiymətləndirir. Beynəlxalq Qırmızı Xaç Komitəsi həmçinin şəxslərin ailələri ilə əlaqələrin bərpa etmək və ya davam etdirmək üçün şərait yaradır. Beynəlxalq Qırmızı Xaç Komitəsinin prosedurlarına uyğun olaraq baş çəkmələrlə bağlı müşahidələr və tövsiyələr yalnız saxlayan tərəflə paylaşılır, o qeyd edir.